Assalamu alaikum, hörmətlik dostlar, yaxşımısınızlar? Mən tavar ballağa amal yox qrupusundan parasatlar. Muşu dostların tələbigə əsasən tövəndəki yerim kiqa təmsilik naqşının tuluq nusqısını dostlara sunmaqçı mən. Yaxtırıb anlığa isilən. Yerim kiqa Yıldızlar çaxnab gül yüzüdə Şolası aynı Yıldızlar çaxnab gül yüzüdə şöləsi aynı Vücudum mən titirdib şücə Qanlıqları anlanar canım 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 Tığımı sarkıl numurlarımız İstil Media Salonu'nda. Rahmet. Tavar ballağı amal yok. Amal yok.